Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kriminal avtoritet Ülfət Tağıyev Topbuş bacı kimi tanınan Tunzalı Əliyevaya müalicəsi üçün 10.000 manat pul göndərib. Oxu24.com xəbər verir ki, pulu aktrisaya Aşık Namik Fərhadoğlu təqdim edib. Bildirilib ki, pulu Ülfət Tağıyevin yaxın adamı Aşığa Tunzalı Əliyevaya çatdırılması üçün verib. Qeyd edək ki, hazır ki, mərhələdə aktrisanın müalicəsi üçün 35.200 manat vəsait lazımdır.